Ayın 22-sində Erdoğan neynədi? 23-ündə də yox, 22-sində. Neynədi? Ayın 28-ində idi Respublika günümüz. Məmməd Əminin günü. Məmməd Əmin sevənlərin günü. Neynədi? Uy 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 uy. İlhama a geyindirmək üçün Erdoğan ayın 22-sində Azərbaycan xalqını 28 may Müstəqillik günü münasibəti ilə təbrik elədi. Bilirsiniz nə elədi? İlham Əliyevə lap geyindirdi. Allah Heydər Əliyevin ad günündə təbrik eləmədi. Bu böyük şeylərdə heç nə də eləmədi. Amma bizim bayramımızı Erdoğan təbrik elədi. Baxın ha. Lap yuxarıda. İlhamla Lukashenko bir-birini qırır. Lukashenko pul istəyir, İlham vermir. Yoxdur pul, nə versin? İlhamla Erdoğan, İlhamla İran, İlhamla Putin, İrandan xəbərdarlıq, Putindən xəbərdarlıq. Oy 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 oy. Trump İlhama deyib ki, gəl İbrahim müqaviləsinə, anlaşmasına qol çək. Orada qol çəksə İran buradan löp geyindirəcək. Allah Allah Allah. Ay, prezidentlərin arasında İlhamı silkirlərmi? Silkələyirlərmi? Görürsünüz, İlhamı silkələyirlər.